Dəyişikliklər həm də bu sektora aid yeni strukturların yaranmasını təşviq edir. Buna ehtiyac varmı? Yeni təkliflərə uyğun olaraq ola bilsin ki, Azəriqaz və Azərişıqda müəyyən qurumlar yaransın. Satışa, istehlaka və istehsala ayrı-ayrı strukturların baxması mümkündür. Bu məsələlər müzakirə oluna bilər. Çünki bir vaxt Barmek sistemi yaradılmışdı. Sonradan bu məsələdə çox ciddi qanun pozuntuları aşkarlandı. Ona görə də elektroenergetika sistemində islahatlara ehtiyac var. Növbəti sual. Yeni qaydaların ilk mərhələdə pilot layihəsi kimi tətbiqi nə dərəcədə realdır? Adətən belə layihələr həyata keçirilərkən müəyyən bir bölgədə onu pilot layihə kimi sınaqdan keçirirlər. Əgər bu özünü doğruldursa, daha sonra bunu digər bölgələrə də asta-asta şamil etmək mümkün olur. Dünyada qəbul edilmiş ən optimal qayda məhz bundan ibarətdir. Bu qanun layihəsi, misal üçün Quba Xasmaq, Ağstafa, Qazax zonasında praktiki olaraq yoxlamaq da mümkündür. Bu bölgəni götürüb orada bu qanun layihəsinə, işləmə mexanizminə, effektivlinə baxmaq lazımdır. Eyni zamanda bunun insanların sosial durumuna, dövlət büdcəsinə təsirinin nədə ibarət olduğunu ciddi şəkildə analiz edilməlidir. Çünki qaz və işıq həssas sistem olduğu üçün buna çox diqqət ayrılmalıdır. Bu baxımdan da onun ilk növbədə pilot layihə kimi tətbiqi daha yaxşı olar. Vahid Əhmədov cavab verir. Və dostlar, elə mövzu ilə bağlı dostlar bir açıqlama var, onu diqqətinizə çatdırmaq istəyirəm. Tural Abbaslı'nın bir müsahibəsi vardı. Tural Abbaslı, hörmətli rejissorumuz Tural Abbaslı çox maraqlı bir açıqlama verir. Bax, indi mövzularla bağlı razı və yaxud ki, narazı. Tural Abbaslı deyir ki, narazı elektorat çoxdur. Mən çox xahiş edirəm bura yazasınız. Yəni, bu sözü gedən mövzu ilə bağlı razısınız, yoxsa narazısınız? Həqiqətənmi? Yəni, kimsə evində yaşamırsa, işıq yandırmırsa, qaz yandırmırsa, ona görə pul ödəməlidir. Görək, Tural Abbaslı mövzu ilə bağlı nə deyir? Bilmirəm, bunlar ya ifadə ya da bu hakimiyyət, ya bir rəy sorğusu keçirir. Küçəyə çıxmaq lazımdır. Küçədə insanların üzünə baxanda adamın ağlamağı gəlir. Keçən il siz nə dediniz bu ortaya? Deputat durub deyir ki, ortaya şərtli 70 yaş. Yalansa sənin 70 nə deyir? Yəni, bax, adam siz qəşəng bir təklif. Bu, bilirsiniz dostlar, hansı deputatdır? Deyir, ömür artıb. Orta ömür, nə bilim, insan ömrü uzanıb. Bunu Musa Quliyev, komitə sədri deyirdi ki, insan ömrü uzanıb. Ona görə də, baxın, təkrar qulaq asın. O qədərdir ki, baxın, bilmirəm, bunlar ya ifadə ya da bu hakimiyyət, ya bir rəy sorğusu keçirir. Küçəyə çıxmaq lazımdır. Küçədə insanların üzünə baxanda adamın ağlamağı gəlir. Keçən il siz nə dediniz bu ortaya? Deputat durub deyir ki, ortaya şərtli 70 yaş. Yalansa sənin 70 nə deyir? Yəni, bax... Yalansa sənin 70 deputata deyir. İndi dalın nə deyir, bilmirəm. Tural Abbaslı partiya sədri deyir. Dinləyin. Siz qəşəng bir təklif verin. Gedin bir qəbristanlıqlara baxın da, baş daşlarına baxın, görün orada təvəllüdlər neçədir, 70 yaş yaşayan var. 77 deyirlər, adamlar Yaponiya ilə bizi qarışıq salıblar. Yəni 77 yox, Azərbaycanda orta yaş həddi 50'nin altındadır bəlkə də. Orta yaş həddi nədir? Maksimum minimum toplanıb bölünür 2-yə. Bizdə ən yaxşı halda yaşayan 72-73 il yaşayır. Orta yaş həddi necə 77 onu yaşanı bəxtəvər deyirlər. Ramiz Mehdiyev kimi qurtla qiyamətə qalanlara baxırlar, elə billə hamı elədi. Və yaxud da digər nə bilim, kresloda ölənlərlə bağlı, qardaşlar. Küçələrə çıxmaq lazımdır, insanların üzünə baxmaq lazımdır. Küçələrə niyə çıxıb? Gəlib çıxmayın küçəyə. Sadəcə o gündə bunlar
insanları belə. Götürün bu smartfonu, girin sosial şəbəkəyə. Nəvəvizin adından girin, nəticənizin adından girin, işçinizin, girin Facebook'a baxın, girin Twitter'a baxın, girin YouTube'a baxın, görün vəziyyət nə yerdədir. Görün bir nədir, nə edirsiniz, nə idarə edirsiniz. Milyardlarla pul gəlir. Hani qardaş baxın, bu il biz neft 10 ildən sonra ilk dəfə idi ki, bu qiymətlərə qalxır da, səbirləmirsə 2003-dən sonra 2013-dən zaddan sonra bu qiymətlərə qalxdı. 110 dolar, 114, 115 dolara neftin bareli satılır. 50 dolar hesablayırlar. Hani bu gəlir, hani bəs? Biz hiss eləmirik axı, amma neftin qiyməti qalxan kimi Azərqaz qazın qiymətini qaldırır, benzin qiymətini qaldırır, işığın qiymətini qaldırır, suyun qiymətini qaldırır. 4 manat, nə üçün? 4 manat. Tüm Bakı ətrafı rayonlar bu istixanalarla doludur, pomidor bizdə 4 manat. Gelib Moskvada bundan ucuz alar Bakıdan gələn pomidor. Türkiyədə daha ucuz alar Bakıdan gedən pomidor. Dünyanın hər yerinə gedin, Azərbaycan pomidoru 4 manat nə? 2 avrodur, 2 avrodan bahadır. Avropanın özündə pomidorun kilosu 2 avro deyil. Ya bu biz kimin ağlına nə gəlir, nə qiymət gəlir, elə deyilir. Kimdir ev yoxlayan, kimdir baxan, kimdir neyniyən. Yəni bilirsiniz, bizə deyəndə deyir, ay danışlar, qarış danışmayaq neyniyək. Bunu gəlin güllələyin, partiyalarda bağlayın, gedin oturaq evimizdə işin. Deyir, parlamenti, idarə etmə mexanizmini dəyişin, yanaşmanı dəyişin. Cavan, mən demirəm, cavanlaşdırmaq filan eləmək qəşəng, gözəl, yeni kadrlar gəlsin, yeni düşüncə. Amma qoca cavanlar, baxırsan, Vitasonun cavandı, içi 80 yaşında kommunist kimi. Təcrübəsi yox, əhali ilə işləyə bilmirlər, xalqı tanımırlar, xalqın problemini bilmirlər, dərdini bilmirlər, getdikləri regionlar tanımırlar, amma bir poz verirlər ki, elə bir ki, bu doğulanda kostyumda, qalstukda doğulu və bu nazir. Qardaş, xalqın, siz demiş, bir icra başçısında xalqın içinədirsə. Şəhid ailələrinin var, dünən də bir haranıydı ayarlar, kızının bir video yayıldı, deyir ki, sən gəlmişsən. Şəhid oldu, deyir, qardaş, mən neyim o müqabulu? Kızının icra başçısı nə işlə məşğuldur ki, şəhid ailəsini qəbul eləməyə vaxtı yoxdur Əla Həzrətin. Hələ də küsür edir ki, sən nə danışsan, buraya şikayətə gəlmişsən, yox, gəlib səni Gül Camalıva baxmağa. Təbii ki, şikayətə gəlib. Oğul verib, sən də oğlunu ver, gəl onun kimi bağır. Danışırlar da, birisi bilmirlər, o düşdüyü yer yandırar axı. Yəni, ay icra başçısı, sənin işin adı nədir? Xızıllara bax, Xızı Azərbaycanın ən kasıb rayonlarından biridir. Sən getmirsən orada özün şah nəslindən zaddan deyilsən, Allah bilir hansı yolla, hansı rüşvətlə gəlib oralara çıxmışsa, xalqa baxmaq lazımdır, xalqa xidmət eləmək lazımdır, qazisini dinləmək. Mən demirəm icra başçılar bu da hər şey həll edə bilərlər. Amma bir can deməyə can getməz axı, düz deyil. Bir şəhid anasına can deməklə canınızdan can çıxmaz. Zaten o şəhid anaların balaları can verdi. O deyir, Azərbaycan deyir, dünyada yeganə dövlətdir ki, adında can var. O canı şəhidlər verir, sən vermirsən. Sən o şəhidlərin hesabına kreslonda oturub şəhidin pulunu uğurlamaqla məşğulsan. Şəhidin, qazinin, nə bilim, veteranın, adama deyirlər burnunuzdan gəlsin, bəssin də. Yəni bu mədə nə qədər tutur? Şimdi biri soruşar, görək bu həkimlərdən mədən tutur, 3 litr, 5 litr şey tutur da. Yəni haranıza yiyəcəksiniz? Gözünüzə mi soxacaqsınız? Yəni nədir bu? Bəsdir də. Yəni bir ev, 5 ev, 5 maşın bəsdir də daha. Yəni öləndə vallahi parla 1 metr, 2 metr uzunu, 75 santimetrində bir çuxura atacaqlar. Və salam. Allah hesabı düşünün, Allah'tan korkun. Yani insandan korkmursunuz, çəkinmirsiniz, xalqdan korkmursunuz, məhkəmədən korkmursunuz. Çünkü ham sözünüzü korkmun lap ya. Abi Allah'tan korkun, Allah'ın ədaletinden korkun. Bu insanlara yazığınız gelsin. Bu dəqiqə bilirsiniz, narazı elektorat... Və dostlar, bir açıklaması da var. Çox maraqlı bir açıklamadır Tural Abbaslı'nın. Və dostlar, bundan sonraki dəqiqələrdə artıq İranda vəziyyət gərginləşir və əhali artıq evakuasiya olunur. Azərbaycan hökuməti də təxliyələrdə İrana kömək edir. Bu barədə danışacağıq. Hələ ki, dostlar, Tural Abbaslı'nın növbəti bir açıklamasını diqqətinizə çatdırım. Bu kilosu 28 manat, 27 manat dövlət bu yağın kilosu ilə bağlı danışır dostlar. və yaxud da mandarin alırıq. Qiymətlərin bağlaşmasından danışır əziz dostlar, dəyərli izləyicilər.
Tural Abbasovun açıklamasını dedim ki, baxın, bilin. Və əlbəttə bu partiya sədri də, deputat da bu addımın düzgün olmadığını bildirir və açıqlamalarında da haqlıdırlar. Belə olmaz. Belə olmaz. Növbəti xəbərlərə keçirik, əziz dostlar. İranla bağlı. Əziz izləyicilər, siz də yazın. Görək hələ tamaşaçılarımız nə yazır. Rəy və təkliflərinizi səsləndirin. Aydındır, aydındır. Əziz dostlar, Azərbaycan İrandan təxliyəyə başladı. Gündəmdə olan ən maraqlı və diqqətli olan mövzu İran mövzusudur dostlar.